Bir sakinler ele bilince bir kriminaliniz zonada yaşayırıq. Her gün dava, bir ildi, bak bir, bir il yok, 15 ildi. Xətai rayonu Seyid Əzim Şirvani küçəsində yerləşən hündür mərtəbəli binanın sakinləri ilə mənzil tikinti kooperativi arasında uzun müddətdir ki bitməyən gərginlik hüküm sürür. Səbəb isə bina sakinlərinin illərdir yaşadıqları mənzillərin çıxarışını ala bilməməsidir. Deyirlər ki, mənzil tikinti kooperativindən çıxarış tələb etdikdə əvəzində təhdidlə qarşılaşırlar. Mənim bu mənim müqabiləmdir. Mən 16 ildir bu binada yaşayıram. Mən bu mənzili alanda mənə 4 aydan sonra dedi ki, müqavilə verilir kupça verəcək. 16 ildir mən kupça məğləb bilmirəm. Bu adam heç heçəndən çəkinmədən MMCN-in ofisinə daxil olur, qanunsuz şəkildə pul tələb edir. Biz evimizdə demək olar ki, rahat nə yata bilirik, nə yaşaya bilirik. Bizim sənədimizə çıxarışımızı versinlər. Bax, mən 77 yaşın içindəyəm, özüm də xəstə adamam. Bir evladım var. Mən öləndən sonra mənim evim kimə qalmalıdır, bala? Mən öləndən sonra demək mənim evimi də vermicilər, uşağım da düzdə qalacaq. Çox, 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 çox. Binada yaşayan sakinlərin problemi yalnız çıxarışlarla yekunlaşmır. Burada yaşayan sakinlər liftdən istifadə edə bilmirlər. Hündür mərtəbəli binanın lifti də çalışmır. Demə, mən 15-ci mərtəbədə piyada qalxıb düşürəm. Lift işlədiyi zamanda da yəni çox vəziyyəti çox pis vəziyyətdədir. Yəni qorxudan belə minməyə, yəni cəhd edəmirik. Elə bu sualın cavabını tapmaq üçün MTK-ya müraciət etdik. Bildirildi ki, sakinlərin illərdir mənzil çıxarışını əldə edə bilməməsinin bir sıra səbəbləri var. Onlardan biri də elə sakinlərin özləridir. Piləkən qəfəsi ayrılmalı idi. Falan bax burada hamsa özü əksini tapır. O, onlar aradan qalxmalı idi, sonra da bizim yəni sənədimizi almaq asanlaşırdı. Bunu da aradan qaldırmaq üçün heç kim yaxınlaşmadı. Ö, böyük bir maliyyə tələb elirdi. Mən də təklif elədim, dedim yenə mən özümü kənara çəkmirəm. Gəlin köməkləşək bu işi gəlməsi görək eləmədilər. Dedilər prezident fərman verib, qapımızı döyüb bizim çıxarışımızı verəcəklər. Ona görə bu işdə uzandı. Adi kommunalı mən oradan açığı deyək, kommunal yığa bilmirdik. 60 minlə çox kommunalda borc var. Yəni ümumiyyətlə tək məndə yox, bütün binalarda, yeni tikililərdə bu ə, problemi hamı yaşayır, demək olar ki liftləri deyirlər köhnədir, ola bilməz. Liftin pasportlarını mən fövqəladənin iştirakından hamısını aktdan Bugünkü idarətçilik onlarda olduğuna görə təhvil vermişəm. Özləri də görürlər ki, zavotdan birbaşa çıxıb onların gömrük sənədlərinə ki, hamısı məndə var. Zavotdan çıxıb gəlib həmin binada quraşdırılıb. Onların başdan ayağa dedikləri şərh büktdəndir. Bu məsələ tək MTK-nın iradəsindən asılı deyil. Burada qeyd etdiyim kimi digər dövlət orqanlarının da rəyləri lazımdır. Müəyyən icazə sənədləri lazımdır ki, bundan sonra həm sənədlər daşınmaz əmlakın dövlət rejistri xidmətinə təqdim olunsun və sakinlər, həmin payçılar mülkiyyət hüquqları dövlət qeydə alınsın. Bu gün təbii ki, bir sıra səbəblər də var maneə. Həmin səbəblərdən biri də hazırda binanın idarəçiliyinə yata keçirən, xəta 17 mənzil mülkiyyətlərinin müştərək cəmiyyəti deyilən bir qurum var. Bu sad onlar MTK-ya qarşı, o cümlədən MTK-nın nümayəndəsi Vəli Rüstəmova qarşı müxtalif məhkəmə prosesləri başlayıb. Təbii ki, bu da maliyyə ilə olan bir məsələlərdəndir. Vətəndaşlar yeni çoxmənzilli yaşayış binalarında mənzillər alarkən uzun illər onlara çarışların verilməsində müəyyən maneələr yaranarsa, təbii ki, hər bir vətəndaşun hüququ sadır ki, həmin tikinti şirkətindən adət üzrə məhkəmələrə şikayət edib öz hüquqlarını qorpa edə bilər və məhkəmə qaydasında öz mənzillərinin çarışlarının alınmasını təmin edə bilərlər. Görünən odur ki, bina sakinləri ya MTK-nın bildirdiyi kimi işlərin yekunlaşmasını və ya məhkəmənin qərarını gözləməlidir.